Salam, hər vaxtınız xeyir olsun. Hakimlər kitabı 6-cı fəsil. Burada Rəbb Gideona Rəbbin mələyi şəklində görünür. 18-ci bənd Gideon deyir. Rica edirəm, mən sənin yanına qurbanımı gətirib təqdim edənə qədər burdan getmə. Rəbb Gideona dedi, sən geri qayıdana qədər mən burada gözləyirəm. Bir mənzərə var, hansı ki məni doğrudan çox sınıqlı eləyir. Və bu sözlər, mən burada gözləyirəm. Rəbb deyir, mən gözləyirəm. Ondan sonra Gideon içəri girdi, 19-cu bənd. Bir oğlaq kəsib, bir ef ondan mayasız çörək bişirdi, əti səbətə qoydu və o, o nəsə pişirir, o nəsə hazırlayır. Rəbb neynir? Rəbb deyir, narahat olma, mən burada gözləyirəm. Gözləyən Rəbb. O bizi gözləyə bilir. O bizi gözləyir. Və bəzən bizə vaxt lazım olur. Onun yanına gəlməyə bəzən bizə vaxt lazım olur. Doğrudan hansısa qərarı çıxartmağa Rəbb gözləyir. Mən sadəcə bunu təsəvvür edirəm ki, Gideon getdi, Rəbbin mələyi oradadır və nə ilə məşğuldur Rəbb? O sadəcə gözləyir. Onun məhəbbətindən, onun sevgisindən və bu onun bizə qarşı olan ürəyindən, bax, bu gəlir, o bizi gözləyir. O demir, niyə mən səni gözləməliyəm? Mən Allaham, tez elə, o tələstirmir. Məndən aralanma, hara gedirsən? Amma, okey, əgər sən gedməlisənsə harasa, mən gözləyirəm, mən buradayam. Mən səni gözləyəcəyəm. Və bu çox əzizdir. Gəlin bu haqda düşünək, Rəbb bizi gözləyir. Gəlin bu mənzərəni sadəcə təsəvvür eləyək və inanıram, bu mənzərə bizə xidmət eləyəcək, bu mənzərə bizi sınaqlı eləyəcək, bu mənzərə bizə Rəbbin ürəyini izah eləyəcək. O yorulmur bizi gözləməkdən.